Afto FM'in canlı yayımında Danışır Business'te. Danışır Business. Bugün de bir sıra vacib meselelere tokunacağız. İş ondan ibarətdir ki, düzdür, həmişə müsbət məqamları vurğuluyuruq, amma unutmayaq ki, çatışmayan istiqamətlər də çoxdur. O baxımdan bunları danışmaqda da fayda var. Bugünkü həm söhbətim istəyirəm ki, əslində özü-özünü təqdim eləsin. Özünüzü təqdim edin. Xoş gəlmişsiniz. Xoş gördük Rəhman bəy. Camid Mövsümov, Abad Publik Hüquqi Şəxsin Xidmət Sahələri və Satışın Təşkil Departamentinin direktoru və kiçik və orta sahibkarlıq üzrə ekspert. Gəl elə bundan başlayaq. Çünki nadir hallarda bu cür ifadəni eşidirəm. Kiçik və orta sahibkarlıq üzrə ekspert. Bu istiqamətdə olan ekspertlər hansı məsələləri həll edirlər və nələrə münasibət bildirirlər, nəyi araşdırırlar? Gözəldir, belə qeyd edeyimsə, kiçik və orta sahibkarlıq üzrə ekspert dedikdə, ilk növbədə yeni biznesə başlayan, biznesə başlamaq istəyən mikro və kiçik sahibkarları və kiçik sahibkarlıqdan orta sahibkarlığa keçid etmək istəyən sahibkarlar haqqında araşdırmalar aparılır, onlara konsultasiya xidmətləri göstərilir, onların fəaliyyətlərinin təşkilinə dəstək olunur. Qısaca qeyd etsək. Aydındır. Onda gəlin başlayaq mikro biznesin nə olduğundan. Çox adam elə düşünür ki, bu sözdə mikro sözü var. Bu söz birləşməsində daha doğrusu. Bunun iqtisadiyyata təsiri o qədər də güclü deyil. O söz ki, mikro ilə başlayır, o necə təsir eləyə bilər ki? Amma əslində, beynəlxalq müstəvidə yüngülvari bir araşdırma aparanda görürük ki, mikro bizneslərin iqtisadiyyatlara təsiri həddindən artıq böyükdür. Nədir mikro biznes və iqtisadiyyata təsiri necədir? Qeyd edim ki, son pandemiya dönəmini dünya iqtisadiyyatına olduğu kimi Azərbaycan iqtisadiyyatına da təbii ki, öz zərbələrini indirmişdir. Ən böyük zərər çəkənlərdən biri təbii ki, kiçik sahibkarlar olmuşdur. Çünki onların investisiyaları kifayət qədər olmadığına və biznesə yeni başladıqlarına görə, yatırımları olmadığına görə bu insanlar bu durğunluq dönəmində ciddi bir sıxıntılarla üzləşmişlər. Dünya iqtisadiyyatına diqqət eləsək, 1929-cu il bu John Maynard Keynes modelinə baxsaq, dünyanı xilas edən bir model son böhran dövründə, həmin böhran dövrünə əlaqədar. Bu pandemiyadan sonraki dönəmdə də bir modelə ehtiyac var, hansı ki pandemiyadan sonraki dönəmdə iqtisadiyyatın inkişafına təkan verəcək bir modelə ehtiyac var. Burada düşünürəm ki, dünya ölkələrinin təcrübələrinə də nəzər yetirsək, dünyada baş verən proseslərə də diqqət yetirsək, mikro maliyyələşmə, mikro biznes dünya iqtisadiyyatını xilas edən bir silah rolunu oynayacaqdır və dünya iqtisadiyyatının özəyini təşkil edəcəkdir. Mikro sahibkar kimdir desəniz, mikro sahibkar sahibkarlıq fəaliyyətinə yeni başlayan biznes subyektidir, yəni sahibkarlıq fəaliyyəti ilə ilkin məşğul olan bir insandır. Startapçıdır da demək mümkündür. Yəni, bir ideyası olur və bu ideyanı reallaşdırmağa başlayan fiziki və ya hüquqi şəxsdir. Hə, onda belə deyə bilərik də, dünyanın gözəlliyi yox, məhz mikro biznes xilas eləyəcək. Eynən, dünyanın mikro biznes xilas eləyəcək pandemiyadan sonrakından. Hər bir böhran dövründən sonra bir yüksəliş də olur. Əslində, böhran dövrü mən hər zaman da qeyd edilən bir fürsət dövrüdür. Düzgün layihələri olan, düzgün ideyaları olan insanlar və düzgün yanaşan insanlar, xərclərini düzgün planlaşdıran insanlar, biznesin quran zaman düzgün planlamayla bazara daxil olan insanlar uğurlu olacaqlar və pandemiyadan sonraki dəyişən dünyaya, rəqəmsallaşan dünyaya uyğunlaşan, xidmətlərini rəqəmsallaşan bazar dünyasına uyğun quran sahibkarların uğurlu olması danılmazdır. Və xidmət də olsun, istər satış olsun, burada mütləq rəqəmsal alətlərdən istifadə olunacaqdır. Diqqət eləsək, məsələn, elə təhsilə diqqət yetirsək, artıq bizim məktəblərimizdə, belə deyək, birinci sinif şagirdlərindən tutub, yuxarı sinif şagirdlərinə qədər hamısı artıq onlayn dərslərə adaptasiya olmuşlar. Bu nə deməkdir? Artıq bizim aşağı yaş kateqoriyalı insanlarımız da rəqəmsallaşmaya adaptasiya olurlar. Demək onlar xidmətlərin və digər məhsulların alışı zamanında rəqəmsallaşmaya fokuslanacaqlar və buna görə də mikro sahibkarlıqda da bu alətlərdən mütləq istifadə olunması vacibdir. Camid bəy, deməli, bütün dünyada startaplarla bağlı böyük işlər görülür, böyük layihələr həyata keçirilir. Dövr o dövrdür, tələb odur.
indiki zəmanə üçün. Azərbaycanda startapa başlamaq istəyən adamın təbii ki investisiyaya ehtiyacı olur. Mikro biznesə başlamaq istəyən adamın investisiyaya ehtiyacı olur. Avtomatik olaraq biz yönəlirik banklara ki mənə investisiya lazımdır, pul lazımdır, kredit lazımdır ki bu biznesimi həyata keçirim, bu startapımı qurum. Bizdən nə istəyirlər? Girov istəyirlər. Amma məsələnin bu tərəfini düşünmürlər ki, bu adam hələ biznesə başlamayıb, bu adam hələ biznesə başlamaq istəyir. Biz bundan niyə görə girov tələb etməliyik? Dünyada bu məsələlər necə tənzimlənir? Azərbaycanda necədir? Startapçılara tam olaraq yaşıl işıq olsun deyə biz daha nələr etməliyik? Qeyd etdiyiniz suala iki aspektdən yanaşmaq olar, müsbət və mənfi aspektdən. Müsbət aspektdən yanaşanda dövlətin bu istiqamətdə ciddi səyləri vardır. Mikro sahibkarlıqla bağlı qanun layihələri, normativ hüquqi aktlar vardır. Bundan başqa Dövlət Sosial Müdafiə Fondunun, Sosial Müdafiə Nazirliyinin də bundan bağlı ciddi işləri vardır. Dövlət Məşğulluq Agentliyi bundan bağlı bir sıra işlər görüb və son dönəmdə 6000 sahibkar yaradılıb. Amma bankların burada yanaşmalarında ciddi bir yenilənməyə ciddi ehtiyac var. Nədir əsas məsələ? Əsas məsələ ondan ibarətdir ki, banklarımız kredit verən zaman girov tələb edirlər. Hansı ki bu mikro sahibkar və ya startapçıdırsa, məlum məsələdir ki, bu insan fəaliyyətə yeni başlayır və fəaliyyətə yeni başladığına görə də bu insanın girovunun olmaması, belə deyək də, %90%, yəni bəllidir ki, bu adamın girovu yoxdur. Bu nə deməkdir? Biz artıq bir çox banklarımız açıq şəkildə qeyd etmək olar, startapçılara kredit ayırmırlar. Və buna görə də bizim startapçılarımız, kiçik sahibkarlarımız müəyyən vəsaitlərə ehtiyacı olsa da orada çətinliklə üzləşirlər. Son 2014-cü il devalvasiyası da onu göstərdi ki, bizim banklarımızın, məsəl üçün, bir tərəfli yanaşmaları, hansı ki sırf kreditləşmə üzərində fəaliyyətlərin qurması devalvasiyada onların ciddi bir silkələnməsinə gətirib çıxardı. Düşünürəm ki, dünyada hal-hazırda tətbiq olunan innovativ kredit məhsullarına Azərbaycan bankları da istiqamətlənməlidir və onlar özlərini kredit verən kimi yox, investor qismində görməlidirlər. Yəni banklar deyirsiniz ki, həm də investor kimi görsənməlidir. Yəni belə bir imic formalaşdırmalıdır. Biz... Sözün açığı mənim təsəvvürümdə necədir? Mənə elə gəlir ki, təbii ki, müxtəlif istiqamətləri əsas götürən banklar var. Bu dediyiniz yolda səy göstərən banklar var, amma mən düşünürəm ki, daha çox istehlak kreditlərinə meyillidirlər. Misal üçün, biznes kreditləri ilə bağlı vəziyyət o qədər ürəkaçan deyil. Razısınız yoxsa yox? Tam razıyam. Son rəqəmlərə baxdığımız zamanda əslində dövlət xətti ilə ayrılan, məsəl üçün, müəyyən pullar var ki, banklara ayrılır güzəşli faizlərlə ki, insanlara verilsin. Orada da risk bankların üzərində olduğuna görə banklar yenə də girov tələb eləyirlər. Və banklar özlərini nə zaman ki investor qismində görəcəklər, o zaman onlar başqa bir belə deyək, pəncərə açmış olacaqlar iqtisadiyyata. Bu yöndə artıq fəaliyyətə başlayan müəyyən banklarımız var, hansı ki niyyət edirlər artıq bu istiqamətdə, onlar startap mərkəzləri açırlar. Çox uzağa getməyə ehtiyac yoxdur. Türkiyə banklarını misal göstərmək olar. Məsələn, Türkiyədə belə bir bank var, Albaraka Bank, ərəb kapitallı bir bankdır. Mən orada təcrübə mübadiləsində olan zaman orada çox maraqlı bir şeylə rastlaşdım. Onların Qaraj adlanan bir layihəsi var. Qaraj nədir? Startapçıları cəmləyirlər, banka maraqlı layihələri cəmləyirlər həmin qaraja. Onlara lazım olan texnoloji dəstəyi, avadanlıq dəstəklərini göstərirlər. Həmin qarajda həmin startapçı öz startapını reallaşdırır və bazara çıxaran zaman bank onu pul verir, ondan alır o startapı. Və hətta onu limitləmir, icazə verir ki, həmin startapçı öz layihəsini digər bir banka da sata bilər. Məsələn, orada bir startapçı vardı, həm Albaraka banka satmışdı, həm Vakıf banka satmışdı. Bu artıq nə deməkdir? Bu artıq startapçı üçün böyük bir dəstəkdir. Bəli, Azərbaycanda startap mərkəzləri var. Bugünkü gündə amma bu startap mərkəzləri nə rol oynayırlar? Əksəriyyətləri yalnız işləmə sahəsi verir. Kən sənə ofis verirəm, gəl otur burada, kompüteri qoy, işlə. Amma bu dəstək yarımçıq dəstəkdir. Çünki onların böyük bir mentoring ehtiyacları var. Mentor olmalıdır onlara. Biznes planlarını necə yazmalıdırlar, bilməlidirlər. Onların bir investorlara çıxışı olmalıdır. Müəyyən bir startaplarımız bu işləri görürlər, başlayırlar, amma bunun daha belə deyək, intensiv olmalıdır bu proses. Və bu halda artıq bizim gənc nəsildə yeni layihələr qurulmasına daha çox həvəslənəcəklər.
Biz mütəmadi olaraq ARB 24-ün efirində də bu istiqamətdə söhbətlər aparırıq. Sizə bir sual verim. Bu qədər startap layihələrdən danışırıq. Agentliklər var, bilmirəm, mərkəzlər var ki, hansı ki sırf bu işlə məşğuldular. O həyata keçən startapları kimlər maliyyələşdirir? Onlar hardan qaynaqlanırlar? Maliyyə ilə təbii ki. Burada da qeyd etmək olar ki, məsələn, müəyyən bir mərkəzlər var, hansı ki onların vendorları olur, vendor təşkilatları olur. Dövlətdə, belə deyək, Azərbaycan Respublikası ərazisində fəaliyyət göstərən böyük bank ola bilər, holdinglər ola bilər. Onlar maliyyələşdirməyə dəstək məqsədli olurlar. Yenə deyirəm, onlar da orada biznes marağı güdmürlər ki, məsələn, mən buna dəstək olum da gələcəkdə mənim inkişafıma töhfə versin. Bax, yanaşmanı dəyişmək budur. Sosial yanaşmadan kommersiya yanaşmasına keçid etmək lazımdır. Bu startap mərkəzlərində də kommersiya yönümlü düşünərək ondan necə belə deyək, invest qoyub da mənfəət götürmək olar. Dünya təcrübəsi də göstərir ki, bir çox startaplar uğurlu və uğursuz olurlar. Məsələn, dünyada ən belə deyək, böyük startaplar belə baxırsınız ki, neçə illərlə fəaliyyət göstərirlər və ilin sonunda başlayır 5 ildən sonra, 6 ildən sonra, 7 ildən sonra başlayır mənfəətə keçməyə. Azərbaycan sahibkarı və Azərbaycan investoru da biraz səbirlə invest etməyə öyrəşməlidir. Bizim investorlarımızın biraz belə deyək də sıxıntısı nədədir? Pul qoyduğu zaman istəyir ki, anında geri götürsün və bu startap ona anında pul qazandırsın. Bax, bu çətin məsələdir. Biz birinci bu bariyeri aşmalıyıq və özümüz üçün müəyyən eləməliyik ki, mən bunu invest qoyuram, nə bilim, 5 ildən sonra mən bunu sıfıra keçəcəm, 7-ci ilin tamamında mən artıq mənfəətlə işləməyə başlayacağım. Azərbaycanda kiçik və orta sahibkarların hazırda problemləri nədən ibarətdir və o problemlər həll olunurmu? Azərbaycanda kiçik və orta sahibkarların ən böyük problemlərindən biri, yenə qeyd elədiyimiz kimi, birinci əsas məsələlərdən biri maliyyə resurslarına çıxış çətinlikləridir. Onlar maliyyə resurslarına çıxışda çətinlik çəkirlər. İkinci ən böyük çətinlik satış kanallarına çıxışda çətinlik çəkirlər ki, məsələn, hər hansı bir istehsalçı sərbəst şəkildə özü, deyək ki, hər hansı bir şəbəkə mağazalara çıxmaq istəyirsə, ciddi bir vəsait ödəməklə üz-üzə qalır. Bu da onun üçün böyük bir çətinlik olur. Orada yəni müəyyən bir xərclər olur, yəni kommersiya şərtləri olur. Bu da o kiçik sahibkar üçün böyük bariyerlərdir. Bu yolda dövlətin yaratdığı müəyyən bir layihələr var ki, onlara dəstək qismindədir. Ora qoşularaq sahibkarlar bu bariyerləri aşa bilərlər. Digər bir önəmli məsələ isə onlar üçün ixrac məsələsidir. Kiçik sahibkarlar düşünürəm ki, belə deyək, kiçik birləşərək bir neçə kiçik sahibkar ortaq bir korporativ yaradaraq ixrac siyasətini də yeridə bilərlər. Müştərək deyirsiniz olsunlar. Bəli, bəli. Azərbaycanda çox az tətbiq olunsa da, dünya təcrübəsi var. Dünya ölkələrində ciddi ehtiyacı olan bunu ən çox istifadə edir Yaponiya və Cənubi Koreya kimi dövlətlər ki, onlar müəyyən dövlətlərə, bilirsiniz ki, onların təbii resurslarda, qida məhsullarının ciddi sıxıntıları var. Onların bu belə deyək, iqlimləri bizim iqlimlər kimi deyillər. Məsələn, bunlarla sıx əməkdaşlıq münasibətləri quraraq sifariş əsaslı istehsalatın qurulmasına böyük təkan ola bilər kiçik sahibkarlığa ki, onlar artıq məhsulunu istehsal edəndə bilir ki, onu reallaşdıracaq. Artıq satışını həyata keçirmiş olur. Burada onlara bir dəstəyə ehtiyac var ki, onlar o ünsiyyətlərin qurulmasında, bu insanlara çıxışlarında, məsələn, deyək ki, bir kənddir, müəyyən bir məhsul üzrə bu ixtisaslaşıb, hansı məhsul ki, onun torpağında daha yaxşı yetişir. Onlar onu istehsal edərək xaricə ixrac edə bilərlər. Yenə qeyd edirəm ki, sifariş əsasında istehsal edir. Artıq o insan da bilir ki, filan aydan sonra bu məhsulu istehsal edəcək və istehsal elədiyi andan artıq bu məhsul reallaşmış olacaq. Belə deyək, əlində qalıb satışının çətinliyini çəkməyəcək. Çoxumuz rastlaşmışıq, məsələn, Quba-Xaçmaz bölgəsinə getdiyimiz zaman, o belə deyək, mövsüm ərzində bir də görürdük ki, məsələn, almaları atıblar kanallara falan, bazara çıxara bilməyiblər, çətinlik çəkiblər, meyvələr qalıb əlində. Amma bu insanlar bundan meyvə qurutma edərək onun satışını ciddi həyata keçirə bilərlər. Biz bunu eksperiment eləmişik bir sahibkarla. Çox yaxşı da nəticələr alırıq hal-hazırda. Siz almadan danışırsınız, amma mənim yadıma gəlir ki, bizdə ambarlarda xeyli xurma yığılıb qalmışdı. Onu ixrac eləyə bilmirdilər. Çünki əgər düzgün xatırlayıramsa, yanlışlığa yol verirəmsə, üzrlü saysınlar. Əgər düzgün xatırlayıramsa, sertifikat problemi var idi. O xurmanı biz xarici bazarlara çıxara bilmirik. Nə isə, sözüm sırf xurma ilə bağlı deyil. Məsələ ondan ibarətdir ki, Azərbaycanda bir fermer əkib becərir. Daha çox bunu
daxili bazarda sata bilir. Xarici bazarlara çıxarmaqla bağlı müəyyən problemləri var. Niyə bu problemi həll edə bilmirik biz? Əgər elektronlaşmadan danışırıqsa, bir çox sahələr, xüsusən də kənd təsərrüfatı sahəsi, belə deyək, elektronlaşıb, artıq fermerlər öz bəyanını elektron formada həyata keçirə bilirlər. Nazirlik deməli peyk vasitəsilə nəzarət edə bilir. Bu bağını necə salır? Standartlara uyğundur, standartlara uyğun deyil. Subsidiyanı bu cür təyin edə bilir. Amma bizim fermer əkdiyi məhsulu xarici bazara çıxarda bilmir. Fərdi olaraq. Tam razıyam sizinlə ki, burada müəyyən çətinliklər var. Bəlkə qanunvericilikdə bir boşluq var. Boşluq deməyə, qanunvericiliklə bağlı hal-hazırda ciddi işlər görülür. Və belə deyək, müvafiq qanunvericilik aktları var. Sadəcə onların artıq tətbiqinə ehtiyac var. Yəni kağızda qalmasına yox. Necə olur ki, o var amma icra edilmir? İcra edilməsinə bir təkan verilməlidir. Bu birinci məsələdir. İkinci məsələ bizim kiçik sahibkarın əslində problemi qanunvericiliklə bağlı deyil. Ən böyük problemi bilirsiniz nədir? Ən böyük problemi ixracda odur ki, keyfiyyət davamlılığını təmin edə bilmirlər. Yəni bizim kiçik sahibkar, mikro sahibkar deyək ki, fermer ən böyük problemi keyfiyyət davamlılığını təmin etməsidir. Yəni bir dövr yaxşı keyfiyyətdə istehsal eləyir. Deyək ki, başqa bir dövrdə, artıq digər bir mövsümdə başlayır keyfiyyətini daha da azaltmağa, daha da belə deyək, keyfiyyətində müəyyən qüsurlara yol bunu verir. Bunu bilərəkdənmi eləyir? Burada inanmıram. Ciddi bir mentorluğa ehtiyac var. Onların belə deyək, maddi ilə yanaşı, onların mütəxəssis ehtiyacı var. Gəlin bazarımıza baxaq ki, mən böyük şirkətlərlə də ünsiyyətdə oluram, kiçik şirkətlərlə. Azərbaycan bazarında kənd təsərrüfatı mütəxəssislərinin qıtlığı var. Yəni bu danılmaz faktordur. Bizim bu mütəxəssisləri yetişdirməyimiz və ya xaricdən peşəkar mütəxəssisləri dəvət etməyimiz lazımdır. Bunun üçün dövlətimiz çox dəstək göstərir, müəyyən addımlar atılır. Almaniya ilə, İtaliya ilə, fərqli ölkələrlə çalışdığım qurumda da biz bu təcrübələri yaşamışıq ki, mütəxəssislər gətiririk. Onlarda məsəl üçün təqaüdə çıxan peşəkarlar olur. Hansı ki onlar gəlirlər digər ölkələrdə dəstək xidməti göstərirlər və bunun müqabilində heç bir ödəniş almırlar, yalnız yaşayış xərcləri qarşılanır. O insanlar üçün də bu maraqdır. Bu formalı dəstəklərdən istifadə edir. Yəni bu fermerlərin daimi olaraq təkmilləşməsinə ehtiyac var və bayaq qeyd elədiyim kimi, deyək ki, mikro sahibkardır. Bunun ixrac eləməsi üçün birinci növbədə həcm olmalıdır. Mikro sahibkar təbii ki, həcmi qarşılaya bilmir. O həcmi qarşılaması üçün qeyd etdiyim kimi korporativləşməyə ehtiyac var. Bunlar korporativləşdiyi zaman 3-5 deyək ki, sahibkar birləşdi, bir korporativ təsis elədilər. Burada bir sahibkar başqa keyfiyyətdə məhsul istehsal eləyəndə, o birisi sahibkar başqa keyfiyyətdə istehsal eləyəndə, xarici bazar bunu qəbul eləmir. Buna görə də onlara bir keyfiyyət tənzimlənməsi və keyfiyyətin daimiliyini yaradan bir belə deyək, dəstəyə ehtiyac var. Ən böyük dəstəkləri bundan ibarətdir. Bir, onları korporativləşdirmək, istehsalla istehlakı birləşdirən, yəni emal sənayesi ilə istehsal sənayesini birləşdirən bir faktora ehtiyac var ki, bunlar birgə fəaliyyət göstərməlidirlər və inkişaf etməyin yolu budur. Yəni keyfiyyətin daimiliyini təmin etmək və ondan sonra ikinci bir faktor həcmi təmin etmək. Deyək ki, Rusiyanın hər hansı bir market şəbəkəsinə bizim kiçik sahibkar daxil oldu. Rusiya bazarının həcmi Azərbaycan bazarının həcmindən dəfələrlə çoxdur. Deməli, bunun sahibkar neynədi? Söhbət bir dəfə mal ixrac eləməkdən getmir, daimi ixrac eləməkdən gedir. O daimiliyi tətbiq eləmək üçün də bunun əlində kifayət qədər məhsul olmalıdır. Bax, onların ən böyük çətinliyi buradadır ki, o məhsulun da daimiliyini təmin edə bilmədiyinə görə avtomatik olaraq həmin şəbəkə, deyək ki, həmin sahibkarından əməkdaşlığını dayandırır. Nəyə görə? Çünki sən onun məhsul ixrac eləyəndə, bir dəfə onun market şəbəkəsində, vitrininə daxil olduğu zaman artıq onun müştərisində sənin istehsal etdiyin məhsula qarşı tələb yaranır. Yəni, iqtisadiyyatda da belə bir anlayış var, tədiyə qabiliyyətli tələb. Yəni, tələb yaranır. Bu tələbi reallaşdırmaq üçün sən bu məhsul təminatını daimiləşdirməlisən. Əlində mal olmayanda da daimiləşdirəmirsən, avtomatik olaraq səni oyundan çıxardırlar. Siz birləşmədən, müştərək bizneslərdən danışırsınız. Aydındır, əslində qulağa yaxşı gələn avazdır. Amma bizim aidiyyəti qurumlar, misal üçün, bu birləşməni, müştərəkliyi stimullaşdırmaq üçün nə edirlər? Dövlət qurumlarında bu yöndə
qeyd edeyim ki, ciddi son dönemde İqtisadiyyat Nazirliyinin bu istiqamətdə çox yaxşı addımlar var. Misal üçün, gəlin onlardan birinin çəkək. İxracın təşviqi ilə bağlı olaraq müvafiq sənədlər imzalayıblar. İxrac zamanı ƏDV-dən azad olma ilə bağlı müvafiq sənədlər var. Bunun müştərəkliyə nə adiyyatı? Yox, müştərəkliyi demirəm. Yəni müştərəkliyi stimullaşdırmaq üçün. Müştərəkliyi stimullaşdırmaq üçün Kənd Təsərrüfatı Nazirliyi tabeliyində korporativ şöbə yaradılıb. Yəni korporativlərlə işləmə şöbəsi. Müəyyən işlər görülür, amma bunun belə deyək də daimiləşməsi, bir də bizim sahibkarların özlərinin də bilirsiniz necədir? Maliyyələşmədə əsas məsələlərdən biri də maliyyə savadlığı məsələsidir. Bizim sahibkarların da bu ingilisində onu qeyd edirlər, financial literacy, yəni maliyyə savadlığına ciddi bir ehtiyacı var. Necə? Məsələn, baxaq son devalvasiyada nə çətinliyimiz oldu. Hamımız günahlandıraq bankları, nə bilim nəyi, nəyi, nəyi. Amma elə deyil də axı. Bizim hamımızın cibimizdə 5 dənə bank kartı var idi. Bu nədən irəli gəlirdi? Deməli, bizim maliyyə savadlığımız aşağı idi. Düşünürdük ki, əşi 100 manat da ödəyərəm, 50 manat da ödəyərəm, 60 manat da ödəyərəm. Eyni yanaşmada istehsalatda var, insanlar birləşməyə də qarşıdırlar. Məsələn, görürük ki, biz beynəlxalq təşkilatlarının dəstəyi ilə, deyək ki, müəyyən bir kənd yerlərində sahibkarlara avadanlıqlar verdik. Mən onlarla görüşdə olan zamanda onlara bildirirdim ki, siz bir vahid mərkəz yaradın, bu mərkəzdə birgə əməl göstərin. Məsələn, səndə bu avadanlıq var, səndə bu avadanlıq var. Hamımız bir mərkəz ətrafında bu avadanlıqları birləşdirin, ortaq bir istehsalat qurun. Və insanlar buna qarşı yönəlirdilər, istəmir. Fikirləşir ki, yox, bunu mənim özüm istehsal eləməliyəm. Yəni, burada da bir sahibkar bariyeri var. Bunun üçün də mən düşünürəm ki, onların savadlıq dərəcəsini, yəni onların təlimləndirilməsidir, onlarla daimi iş aparılmasına ehtiyac var. Hə, bununla bağlı qurumlar var, amma daha intensiv olmalıdır. Bəlkə dediyiniz həmin o birləşmək istəməyən sahibkarlar narahatdılar ki, birdən birləşərəm. Misal üçün, mən traktorumu verdim, digər kombayn gətirdi, o birisi digər aləti gətirdi və s. və ilaxır. Birdən qarşı tərəfdə olan adam, sahibkar, mənim bütün texnologiyama, texnikama hansısa formada yiyələndi və ya məni aldatdı. Ona görə deyirəm ki, bəlkə qanunvericilikdə bu istiqamətdə hansısa boşluqlar mövcuddur. Mənə razısız yoxsa yox, mən sadəcə müşahidələrim əsasında fikir bildirməyə çalışıram. Sizin müşahidələrinizə belə deyək də, yön cəhətdən deyib, hə, biz dəstək layihələri var, iki cür yanaşmalar var, məsələn, dövlət qurumlarının da içində var. Məsələn, fəaliyyət göstərdiyim təşkilat haqqında deyə bilərəm ki, biz nə edirik? Biz tutaq ki, sahibkara verdiyi bizim sloganımız nədir? Abad publik hüquqi şəxsin. İdeyadan rəflərə. Nədir? Sizin ideyanızdan başlayaraq, məhsulunuz rəfə çıxana qədər biz sizin yanınızda oluruq. Bax, bu tipli layihələrin daha da çoxalmasına ehtiyac var. Bugün bizim əhatə elədiyimiz sahibkar sayı dəyişir ortalama. 473, 479, nə bilim 500-ə yaxınlaşır. Bu nə illik sayıdır, yoxsa aylıq sayıdır? Hal-hazırda bizdən fəaliyyət göstərən, belə deyək, kiçik sahibkarların sayıdır. İndi gəlin belə bir məsələni danışaq. Bəlkə də bir çoxlarının, yəni bir çox sahibkarın məsələdən xəbəri yoxdur. Abad necə kömək edir? Mənə maraqlıdır. Müraciət elədi sizə. Siz də deyirsiniz istehsaldan rəflərə. Elədir İdeyadan də? İdeyadan rəflərə, üzr istəyirəm. Yəni, bunu necə gerçəkləşdirir həmin sahibkar? Və siz orada hansı köməyi göstərmiş olursunuz? Sahibkarın bizim belə deyək də bir modelimiz üzərindən baxaq. Məsələn, Quba Abad Factory var. Aha. Quba Abad fabrikası nə işlər görür? Burada biz lazımi avadanlıqlarla, burada qeyd eləmək istəyirəm ki, dəstəkçimiz, ən böyük dəstəkçimiz orada bizim var idi, hansı ki, Paşa Holdingin maliyyəsi əsasında o təsis olunub həmin Quba Abad fabrik. Heç bir təmənnasız bütün avadanlıqlarla təchiz olunub həmin fabrik. 10 ailə fəaliyyət göstərir, 2 növbədə müxtəlif məhsulların istehsalı prosesi həyata keçirilir. Ət məhsulları, süd məhsulları və bu insanın ehtiyacı nədir? Deyək ki, bizim belə deyək, abadçımız var, alma bağları var. Bu alma bağı olan abadçımız yalnız alması ilə gəlir ora, meyvə qurutma avadanlıqlarından istifadə eləyir, meyvələrini qurudur. Paketləşmə avadanlıqlarını, məhsulun qablaşması hər biri bizim tərəfimizdən təchiz olunur. Məhsulun brendinqi bizim tərəfimizdən təchiz olunur. Məhsulun marketinq siyasəti bizim tərəfimizdən aparılır. Abadın avtomobilləri gəlir, Qubadan məhsulu götürürlər, Abadın mərkəzi anbarına gətirib təhvil verirlər və Abadın mərkəzi anbarından Abadın əməkdaşlıq elədiyi supermarketlər şəbəkəsinə heç bir belə deyək də Abadçının burada iştirakı olmadan bizim mərkəzi anbardan artıq paylanma həyata keçirir. Hal-hazırda 22 satış nöqtəmiz var və bunu da artırmağı planlayırıq. Bu il yəqin ki bir
Mənim zənnimcə hər şey yaxşı getsə pandemiyada belə deyək də, səngisə tam 50-yə də çatdıra bilərik. Yəni demirəm çatdıra bilərik. Yəni tam potensial imkan versə çatdıra bilərik. 50 də olmasa, yəni 30-40 civarında yəqin ki bu ili yekunlaşdırar. Nə qəşəng, nə maraqlı layihədir əslində. Bəli, və ödəniş keçir Abadın hesabına, market şəbəkəsində satılan məhsulların hər ayın belə deyək öncəsi, deyək ki 5-inə qədər keçir, ayın 10-una qədər də artıq abadçıların vəsaitləri onların kartına köçürülür. Narazı deyillər. Əksinə razıdırlar. Yox, nə mənada narazı deyillər. Aldıqları məbləğ baxımından demirlər ki, azdır. Belə deyək, bir insanın bizim son dönəmi götürsək, biz ciddi bir nəticələri əldə eləmişik. Yəni pandemiya dönəmində 433 min manat bizim 2019-cu ildə abadçılara köçürdüyümüz vəsaitin məbləği idi. Nə qədər? 433 min manat. Aha. Son 2020-ci ildə bu 783 min manata yaxınlaşıb. Yəni 2020-ci ildə 700 ciddi bir artım göstərib bu rəqəm. Yəni bu ildə mən düşünürəm ki, bu il 2020-ci ilin nəticələrində yenə də keçmiş olacaq. Yəni bu dövlətin müsbət bir layihəsidir. Yaxşı maraqlıdır, bir yaxşı bir təcrübədir. Amma mən sizə bunun mənfi tərəfini deyim, sahibkarda bir mən öz müşahidəmi deyirəm. Mənim qədər də tənbəllik yarana bilər ki, bundan çıxmaq istəməz. Çünki bizim missiyamızın son hədəfi nədir? Azərbaycan dövlətinə sağlam vergi ödəyicisi yaratmaq. Və hər bir abada qoşulan insana biz belə deyək, müvafiq sənədləşmə proseslərini həyata keçiririk, hüquqi dəstək göstəririk. Ən əsası, onların bütün maliyyə hesabatları abad tərəfindən aparılır, heç bir təmənnasız. Bütün vergi hesabatları, bu insanlar heç kəslə, belə deyək də, ünsiyyətdə olmurlar, yalnız məhsulunu istehsal eləməklə məşğuldurlar, vöyünlərini açdılar və onların bütün maliyyə uçot sistemləri abad tərəfindən aparılır. Burada təkcə istehsallatdır, yoxsa digər xidmət sahələrində qoşulmaq imkanına malikdirlər? İki istiqamətdir hal-hazırda, tətbiqi xalq sənətkarlığı və qida məhsullarının istehsalı və satışı. Artıq biz bu ildən etibarən planlayırıq ki, yeni layihələrə də qədəm qoyaq, müvafiq 3-cü, 4-cü istiqamətləri inşallah açaq. Misal üçün, mən çox istəyərdim ki, turizm hansısa formada bura daxil edilsin. Əslində, bizim layihəmiz var bundan bağlı və bundan bağlı müəyyən işlər görürük. İnşallah ilk, belə deyək, layihəmiz elan olunduğu təqdirdə sizlərlə də paylaşacaq. Mm-hmm. Yəni, bundan bağlı mətbuatı da geniş məlumatlandıracaq. Dostlar, deməli, hazırda Avto FM-də Danışır Biznes layihəsində qonağımız Camid Mövsümovdur, kiçik və orta sahibkarlıq üzrə ekspert. Biz proqramın əvvəlində bəzi tənqidi məqamları da vurğuladıq, çünki bu da lazımdır. Elə məsələlər var ki, mütləq şəkildə üzə çıxartmaq, çıxmasına ehtiyac var onların. Amma Abad layihəsi öz-özlüyündə çox xoş bir layihədir. Mən Camid bəyin danışığından belə anladım ki, sahibkarlar burada xeyli qabağa düşürlər. Düzdür, psixoloji baxımdan sonda biraz tənbəllik yarada bilər, amma yenə də öz-özlüyündə çox yaxşı bir haldır Azərbaycan üçün. Keçək, deməli, Azərbaycan iqtisadiyyatında mikro sahibkarlığın rolu. Tənqid elədi, müəyyən müsbət məqamları dedi. Bəs mikro sahibkarlıq Azərbaycan iqtisadiyyatında necə bir rol oynayır? Rəhman bəy, belə yanaşaq da, biz desək ki, hamı böyük sahibkar olsun, bu qeyri-mümkündür. Hamı sahibkar olsun, bu da mümkün deyil. Bu da mümkün deyil. Yəni, insanlar birinci başa düşməlidir ki, onlar mikrodan başlayaraq yavaş-yavaş qalxmalıdırlar. Və mikro sahibkarlar özləri üçün qavramalıdırlar ki, onların kiçikdən sonra, ortadan sonra böyüyə keçməsi üçün çox ciddi yol qət eləməlidirlər. Bu yolu qət eləmək üçün də onlar daim çalışmalıdırlar və sağlam çalışmalıdırlar. Hə, dövlətimizin müəyyən layihələri var, dövlətimizin müəyyən istəkləri var, dövlət təşkilatlarının istəkləri var. Biz maksimum istəyirik ki, ümumi daxili məhsulda mikro sahibkarlığın payı maksimum dərəcədə olsun, artsın və durmadan artsın bu proses. Ki, bu nəyə gətirib çıxarır? Azərbaycanda işsizlik probleminin sıfır enməsinə gətirib çıxarır. Mikro sahibkarlıq nə qədər inkişaf eləsə, məhəllə marketləri deyək, məhəllələrdə kiçik sahibkarlıq fəaliyyətləri göstərən və ya kiçik sənətkarlar olsun, bunlar nəyə gətirib çıxarır? Ölkədə işsizliyin azalmasına və bu insanların sağlam istehlakçıya çevrilməsinə, sonda bütün ölkənin dövriyyəsinə gətirib çıxara bilər. Və ən əsası da, məsələn, belə deyək də, ekoloji məhsulların bazara çıxmasına gətirib çıxara bilər ki, hansı ki, böyük müəssisələrin yanaşmasından fərqli olaraq mikro sahibkarlıqda biz, məsələn, maksimum çalışırıq ki,
deyək ki, qida məhsuludursa, eko məhsulu olsun və insanların sağlamlığına mənfi təsir göstərən hər hansı bir ferment bu məhsulun tərkibində olmasın. Yəni, həm səhiyyə baxımından, həm təhsil baxımından, həm iqtisadiyyat baxımından mikro sahibkarlıq Azərbaycan iqtisadiyyatı üçün olmazsa olmazdır. Və son pandemiya dönəmində də qeyd etdiyim kimi, iqtisadiyyatın deyərdim ki, xilas yolu sırf mikro sahibkarlıqdır ki, yəni bu inkişaf eləməlidir. Burada mən bir dənə vacib məqamı qeyd eləmək istəyirəm ki, mikro maliyyələşmə müəssisələri bizim inkişaf eləməlidir. Azərbaycanda 2012-ci ildən sonra mikro maliyyələşmə müəssisələri, yəni bank olmayan kredit təşkilatları deyilən bir anlayış bazarımıza daxil oldu. Bununla bağlı qanunvericilik də oldu. BOKT deyirlər qısacası ona. BOKT-lər yarandı, amma onların fəaliyyət istiqamətləri tam dəyişdi. Son dönəmə diqqət eləsək, onlar istiqamətləndilər ya avtomobil kreditləşməsinə, ya istehlak kreditləşməsinə. Əslində, amma onların sırf yaranma məqsədləri mikro sahibkarlığın, mikro maliyyələşmənin inkişafı idi. Yəni, ölkədə bunun təkanına mən düşünürəm ki, mikro maliyyələşmə müəssisələrimizi sağlamlaşdırmalıyıq və onların sırf biznes maliyyələşmə mərkəzləri qisminə çevirməliyik. Onda burada belə bir sual çıxır da, Camid bəy. Məqsəd başqaydı, mikro biznes sahələrinin inkişafı üçün BOKT-ların yaranması və s. və ilaxı. Necə oldu ki, onlar birdən-birə avtomobil üzrə ixtisaslaşmağa başladılar? Yadıma birisi nə düşür? Sığorta sektorunda da müəyyən boşluqlar var hazırda. Hamısı qaçırlar avtomobil sığortasına. Yəni, yeni sığorta növlərini yaratmaq əvəzinə, yeni sığorta məhsullarını təqdim etmək əvəzinə. Görürsən ki, daha çox düzdür, ən zərərli sığortalardan biridir, amma yenə də icbari avtomobilin icbari sığortasına meyillidirlər, kaskoya daha çox meyillidirlər. Bəs digər sığorta məhsulları qalır qırağda axı. Bu da mənə eyni məqamı xatırlatdı. Mən 2015-ci ildə sığorta sektorunda çalışmışam. Sığortanın sizlə tam razıyam ki, sırf alınan iki məhsulu var. Bir kaskodur, hansı ki avtomobil kreditləşməsi zamanı banklar və ya bank olmayan kredit təşkilatlar məcbur tələb etdiklərinə görə insanlar kasko alırlar. Bir də icbari sığortadır. Digər sığortalara maraq azdır. Son dönəmdə həyat sığortasına maraq yaranıb ki, insanlar əmək haqqlarına müəyyən yönəldilmələr eləyirlər ki, onu da invest qismində istifadə eləyirlər. 3 il, nə bilim, 5 illik bir proqramlara qoşulurlar. Amma Azərbaycanda o dönəmdə də mən qeyd edirdim, ən böyük əsas odur ki, bizim əhalimizin sığorta savadlığı demək olar ki, yox dərəcəsindədir. Bugün baxsaq xaricə, ev alan insan avtomatik olaraq o evi sığortalayır. Yox, mən istəmədən sığortaya yönəldiyimiz. Mən soruşmaq istəyirdim ki, bəlkə bu bank olmayan kredit təşkilatları ilə bağlı, onların vəzifə öhdəlikləri ilə bağlı məsələyə yenidən baxılmalıdır ki, özlərinə gəlsinlər. Bu, siz yaradılmışdınız ki, mikro biznes inkişaf etsin. Nə oldu indi maşınlara kredit verməklə məşğulsuz? Burada əsas məsələ nədir? İnvestisiyanın geri qayıtması əmsalları var. ROE. Burada rahatdır, hə? Təbii ki, avtomobil kreditləşməsi zamanı daha rahatdır, mənfəətlilik daha yüksəkdir, risk daha azdır. Çünki ödəmədiyi təqdirdə avtomobil əlindən alınır. Nə bilim, bir aylıq, nə 3 aylıq sürməyə belə deyək də etibarnamələr verilir. Təbii ki, bu insanlarda daha rahat pul qazanma imkanları yaradır. Onlar sona baxdığımız zaman bank olmayan kredit təşkilatlarının sahibləri də bir sahibkardırlar. Onlar təbii ki, daha çox qazanmaq və daha rahat qazanmağa yönəlirlər. Sizin qeyd etdiyiniz kimi, amma onların istiqamətlənməsinə ehtiyac var. Bunun üçün də düşünürəm ki, onlar üçün xüsusi maliyyələşmə mexanizmləri olsa ki, sırf mikro maliyyələşmə ilə məşğul olan BOKT-lərdir. Onlara bu vəsait ayrılır, atıram bu qədər pul ayrılır, bu qədər pul cəlb olunur və qardaş, sən bunu paylaşdırmalısan bazarda, sırf mikro sahibkarların arasında. Tələb qoyulmalıdır. Bəli, və onlar... İndi o tələb yoxdur. Bu dəqiqə tələb yoxdur, çünki onlar kommersiya qurumudurlar, onların qarşısına hər hansı bir tələb qoyulması da qeyd. Tələb qoymaq üçün nə etmək lazımdır? Tələb deməyək də, çünki azad bazar, yaxşı, mən belə... azad bazar iqtisadiyyatı dönəmidir, çünki tələb olduğu zaman artıq başqa bir iqtisadiyyat dönəminə keçir edirik. Tələb yox, sadəcə belə deyək də, təşviq etmək lazımdır. Təşviq etmək üçün isə ucuz pul kütlələri təklif etmək lazımdır, başqa bir maliyyələşmə modelləri təklif etmək lazımdır ki, onlar maraqlı olsunlar mikro sahibkarı maliyyələşdirmədə, onlar maraqlı olsunlar girovsuz kredit verilməsində, onlar maraqlı olsunlar startapçını maliyyələşdirməkdə və bu maraqlar təşviq modelləri açılsa, yaradılsa, ciddi bir ölkədə mikro sahibkarlığa dəhşətli bir təkan vermiş olarıq ki, bugün buna çox ehtiyac var. Camid bəy,
Çok hoşuma geldi programımızın bu bölümü. Hansı ki biz sırf bank olmayan kredi təşkilatları məsələsini vurguladıq. Mən elə gəl ki, bunun üzərində artıq yenidən fikirləşməyin vaxtıdır. Biz düşünməliyik və konkret işlər görməliyik. Pandemiya bizim həyatımıza nə gətirdi? İnnovasiyalar, rəqəmsallaşmanı daha da aktuallaşdırdı və pandemiya bizə barmaq silkələdi ki, bax, innovasiyasız, rəqəmsallaşmasız mümkün deyil müasir dünyada inkişaf etmək. Mikro biznes və ya innovativ mikro biznes anlayışı. İnnovativ mikro biznes. Diqqət eləyək dünya. Ümumiyyətlə, artıq fiziki, belə deyək də, avadanlıqlar həyatımızdan yavaş-yavaş çıxırlar. Hı-hı. Hər bir şey datalara əsaslanır, hər bir şey cloud sisteminə əsaslanır. Mikro biznes hansı sektorda fəaliyyət göstərməsindən asılı olaraq, məsələn, çatdırma şirkətləri pandemiya dönəmində ciddi bir daxil oldu həyatımıza. Onlayn çatdırma şirkətləri. Bazara baxaq, dəhşətli dərəcədə artdılar. Onlayn mağazaların sayları artdı və insanlar başladılar onlayn alış-veriş eləmə vərdişləri yaranmağa. Azərbaycanda bu insanlar da zəif idi. Yəni qonşu ölkələrə baxdığımızda bizdə daha zəif idi və amma artıq bu son pandemiya dönəmi ciddi bir təkan verdi. Yəni rəqəmsallaşma belə deyək də məcburi şəkildə artıq həyatımıza daxil oldu. Mikro sahibkarlıq da o məcburiyyətdən uyğunlaşaraq artıq məcburdur ki, dəyişən dünyaya uyğunlaşsın. Yəni innovativləşsin. Məsələn, artıq burada da bayaq qeyd eləmişdik Albaraka Bankın qaraj modelini. Mikro sahibkardır, startapçıdır. O, orada olan ehtiyacları müəyyən edərək, həmin ehtiyaclara uyğun müvafiq IT texnologiyalar, müvafiq həllər, mobil həllər, müvafiq, nə bilim, digər modellər, yəni hər bir şey üzrə nəsə hazırlamaq olar ki, rəqəmsallaşma üzrə. Hətta sizə deyərdim ki, sıfır investisiya ilə belə bu işlərə start vermək olar, hansı ki, gələcək dönəmdə bu onlara böyük bir investisiya cəlbində dəstək ola bilər. Düzgün mentorluqdan istifadə eləsələr, düzgün startup mərkəzlərinə yönəlsələr, yəni prosesləri düzgün, dünya tendensiyalarını düzgün izlədiyin təqdirdə innovativ mikro sahibkarlıq Azərbaycan iqtisadiyyatında dəhşətli bir yer tuta bilər. Burada investisiyalara ehtiyac olacaq, yəni belə deyək, startupçı müəyyən mərhələyə qədər çata bilər. Startupçının o mərhələdən ikinci mərhələyə keçidiyi üçün mütləq onun investisiya lazımdır. Artıq orada o təşviq sistemləri dövrəyə girməlidir və onlar ona təkan verməlidir ki, nəyə görə bizim belə deyək, savadlı IT texnologiya ilə məşğul olan insanlarımız Silikon Vadisinə getməlidir. Azərbaycanın özü bir Silikon Vadisinə çevrilə bilər. Kifayət qədər savadlı insanlarımız var, kifayət qədər savadlı uşaqlar var, hansı ki oxuyurlar, daim araşdırırlar. Bu insanları təşviq edərək, onların xaricə getməsinə sevinmək yox, əksinə onları necə xaricdən saxlaya bilərəm? Həm də və ya gətirmək. Bəli, geri gətirə bilərəm ki, bu ölkədəki bu ekosistem daha da inkişaf etsin. Bu modellərə ehtiyacımız var bizim ölkə olaraq. Mikro sahibkarlıq təhsildə. Bilmirəm, bunun təhsili dünyanın başqa ölkələrində var. Təhsil də sırf deməyək, sahibkarlığı stimullaşdırmaq üçün müəyyən fakültələr mi deyim, müəyyən dərslər mi deyim, hardan başlamalıdır? Orta məktəbdən, universitetdən, yoxsa bunun üçün əlavə məşğələlərə getməliyik? Düşünürəm ki, Azərbaycan təhsil sisteminə artıq, belə deyək, biznesin, təhsilin bir fənni kimi daxil olmasına ciddi ehtiyac var. Yəni, bir biznes fənni olmalıdır. Necə bir biznes fənni? Mən necə biznesi başlaya bilərəm? Orta məktəbdə? Bəli, orta məktəbdən. Sırf, məsələn, 5-ci, 6-cı sinifdən etibarən, uşaqlar artıq özlərini, belə deyək, qavramağa başladığı zamandan etibarən ciddi bir ona ehtiyac var. Biznesə başlamaq dərsi təkcə onlara biznesmen olmağı yox. Həm də onlarda həyatda sərbəst olduğu zaman çətinliklərlə üzləşməyi, necə qarşısını almağı və necə bu bariyerləri aşmağı onlara öyrədəcək. Və bizim artıq həmin andan etibarən bir neçə ildən sonra savadlı mikro sahibkarlarımız yaranacaq. Ən azından cəhd eləyəcəklər, bir cəhd, iki cəhd və insanlar öz təcrübəmdən götürürəm ki, illərlə mən özüm şəxsən startup layihələrdə iştirak eləmişəm, çalışmışam nələrsə eləyim, uğurlu olduğum olub, uğursuz olduğum olub, özüm üçün dəyərləndirmə aparmışam ki, məsələn, bu layihədə niyə uğursuz oldum. Bir dönəm olub, mən əmək fəaliyyətimin uzun hissəsini bank sferasında çalışmışam
Və bir dönem oldu ki, mən startupçı kimi çalışmaq istədim və başladım bir startup mərkəz qurdum. Hansı səhvləri buraxmışdım? Bayaq qeyd elədiyim ən böyük səhvim nə idi? Böyük gəlir gözləyirdim startupdan. Nəyə görə? Çünki böyük əmək haqqı öyrəşmişdim və artıq gözləntim də böyük idi. Və o böyük gəlir gözlədiyimə görə fəaliyyətimi də böyük gəlirə uyğun qurmuşdum. Branding eləyirdim, logo hazırlayırdım, sayt yığırdım, vizit kartlar, biznes kartlar bıraxırdım özüm üçün. Yəni artıq özümü belə deyək, böyük sahibkar gözündə görürdüm, amma hansı ki sıfır başlayırdım fəaliyyətə. Yəni o bariyerimi düzgün təyin elədim və uğursuz və uğurlu olduğum startupım oldu. Hansı ki Türkiyə Cumhuriyyətində uğurlu olduğum startupım oldu. Azərbaycanda uğursuz olduğum, uğursuz olduğumdan özümə dərs çıxartdım və uğurlu bir startup qurdum. Yəni bizim gənclərimiz də bunu özlərinə nümunə götürməlidirlər. Çəkinməməlidirlər ki mən ancaq bir istiqamətdə çalışa bilərəm. Bizdə belə bir anlayış var. Müəllimdirsə uşağı müəllim olmağa çalışır, həkimdirsə həkim olmağa çalışır. Deyirlər, qeyd edirlər ki, atasının yolu ilə gedir. Heç də elə deyil. Uşağın potensialı nəyə istiqamətlənirsə, uşaq ona istiqamətlənməlidir. İki evladım var. Biri belə deyək, oxumağa yönümlüdür, təhsil yönümlüdür, bütün gün kitab oxuyur. Biri sırf biznes yönümlüdür. Adam ancaq pul sayır. Yəni artıq bu uşaqlıqdan 4 yaşından etibarən özünü bildirir mənə ki, yəni siz öz övladınızdan da. Bəli, Allah saxlasın. Yəni bu artıq özünü bildirir ki, mən hansı istiqamətə yönəlirəm. Artıq onun haqqında təəssüratlar yaranır və onun istədiyi istiqamətə yönəltdiyim təqdirdə bu insan faydalı olacaq. Cəmiyyətə birinci faydalı olmalıdır Azərbaycan cəmiyyətinə. Amma gərək nə olsun, biznes adamı olacaq. Onun da gərək müəyyən savadı olsun. O baxımdan düz deyirsiniz. Mən nəyi soruşmaq istəyərdim sizdən? Təhsil Nazirliyi görəsən bu istiqamətdə bir şey planlaşdırırmı? Son dönəmdə öz təcrübəmə dayanaraq deyə bilərəm ki, müəllimlərə belə bir təlim proqramı keçdim mən. Təhsil Nazirliyi ilə bağlı bir beynəlxalq təşkilatın layihəsi idi. Biznesə başla. Sıfırdan biznesə başla. Birinci müəllimlərimizi öyrətməliyik. Hə. Şagirdlərimizdən öncə məncə müəllimlərimizi öyrətməliyik. Deməli başlamısınız artıq. Başlamısınız deyəndə fərdi olaraq. Test bu bir belə deyək. Pilot layihədir. Bəli, bəli, pilot layihə idi. Artıq, yəni birinci müəllimlərdən başlamalıyıq ki, sonra o müəllimlər o şagirdləri yetişdirsin. Maraqlıdır, necə qəbul edədilər bunu? Orada məcburi iştirak edirdilər, yoxsa könüllü? Mən sizə çox maraqlı bir dənə 2 dəqiqəm belə deyək, geri dönüşü deyəcəm. Aha. Təlim prosesinə başlamadan öncə müəllim mənə qayıtdı ki, satışla bağlı bölümümüz var idi. Yəni biznesə başla bir neçə bölümdür də marketing, branding, satış bölməsində gəldi ki, satış mənim nəyimə lazımdır ki, mən dərs deyirəm. Dedim, siz dərsi düzgün satdığınız təqdirdə o şagirdiniz uğurlu olacaq. Siz sata bilməsəz, deməli sizin şagirdiniz uğursuz olacaq. Həqiqətən də elədir. Müəllimin özü də biznesmendir, dərs satır. Aha. Özü həmin müəllim nə reaksiya verdi? Təlimi sona qədər dinlədi və ekranını söndürmədi. Bilirsiniz, indi Zoom üzərindən gedir bütün təlimlər, yəni onlayn üzərindən gedir. Müəllim bütün dərs boyu izlədi və sonda çox yaxşı bir geri dönüş yazmışdı təlim haqqında. Həqiqətən də özünə faydalı olduğunu və bunu şagirdlərinə tətbiq edəcəyini bildirirdi. Və biz öz cəmiyyətimizi ona uyğunlaşdırmalıyıq. Bu bizə bilirsiniz nəyə gətirəcək? Həm də maliyyə savadlığına gətirəcək. Uşaqlar düzgün puldan istifadə eləməyi başa düşəcəklər ki, mən yığıb hər hansı bir kiçik bir fəaliyyətlə məşğul ola bilərəm. Bax bu anlayışı aşılamalıyıq. Camid bəy, inanın ki, ən maraqlı verilişlərimizdən biri oldu bugünkü buraxılışımız və kifayət qədər də faydalı oldu deyə düşünürəm. Çünki müxtəlif sektorlara biz toxunduq, daha doğrusu istiqamətlərə biz toxunduq. Ona görə də faydalı olduğumuzu düşünürəm. Sizə də uğurlar arzulayıram. Təşəkkür edirəm. Güman edirəm ki, yeni layihələr olduqca bir daha bu studiyada biz görüşə bilərik. İnşallah.